sizin fikrinizde bu hediye verme? Size hediye etmek için, yani bayramı gelirmek için, kadınları sevindirmek için yalnız bayramı gözlemek lazımdır. Yok, bilirsin. Kişiler her zaman kadınların gününü bir bayrama çevirmelidirler. Yok, ben sizden tamamıyla razıyam. Hakikaten de eğlenceli. Burası tesadüf olsun ki, burası tesadüf yani belədir ki, bu beynəlxalq kadınlar gününü 8 Mart kimi kabul edib, qələmə veriblər deyə. Her bir kişinin yanı... Belə deyək, dəyər əkəsində, beynində 8 Mart hamı gözləyir ki, qadınları laf belə ürəkdən təbrik edək. Ona görə yani biz kişilərin bir növ günahı yoxdur. Bu sadəcə olaraq bir o kişi paradoks kimi belənsin. Ama psixoloji mərkəzinizin adı da çox maraqlıdır, Mehriban Arzular. Yaxşı, bax, bu psixoloji mərkəzdə hansı Mehriban Arzular həyata keçirir? Niyə məhz Mehriban Arzular? Bilirsiniz, biz öz tərəfimizdən bu cür qadın mərkəzini, deməli, cəmiyyətimizdə və xüsusən qadınlarımız arasında şəxsi həyatlarında xoş günlər, mehribançılıq arzulamaq niyyətli yaratmışıq bu mərkəzi və eminim, yani bu səbəbdən mərkəzimizin də adını Mehriban Arzular adlandırmağa qərar gəlmişdik. Çox gözəl. İcazə verirsiniz, mən bir kəlmə sizə bir, yani öz tərəfimdən bir hüquqşünas kimi məlumat verərdim. Mart ayının, deməli, Mart ayının 11-də Mart ayının 11-də. Mart ayının 11-də. Ama 7-sində yeni bir qonağımız da var. Gəlsin. Bizim rəhbərimiz. Gəlin, xoş gəldin. Kamil, xoş gəldin. Xoş gəldin. Buyurun. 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 Xoş gəldin. Mehriban Arzular Psixoloji Mərkəzinin rəhbəridir. Həmən bu gözəl xanımdır. Kamilə xanım. İsmail Zadə. Kamilə xanım. Buyurun, xoş gəlin. Mən elədim, adı Mehribandır. Buyurun. Mart ayının 11-də bizim deməli, mərkəzin açılışı və prezentasiyası keçiriləcək. Mart, ondan sonra da Mart ayının 12-13-ü tarixlərində Avropa otelində bizim deməli, Rusiyadan biz dəvət eləmişik, müəllim psixoloqu, iki günlük treninglərimiz keçiriləcək. Yəni, mən tamaşaçıların nəzərinə çatdırmaq istəyirdim ki, bizə o treninglərdə deməli, kim ki yəni arzular, kim istərsə, hər bir kəsi görməyə şad olardıq. Yalnız yerlərimiz biraz məhdud olduğuna görə, bizim saytdan deməli, əlavə məlumat ala bilərlər. Nömrələrimizdən bizə zəng edib əlavə kontakt nömrələrimizdən əlaqə saxlaya bilərlər. 055-267-22-67-070-336-70-70. Bəli. Bu nömrələrdən əlaqə saxlayıb, yəni istəyən, əgər hər hansı bir qadınlar olsa, xanımlar olsa, bizim treninglərdə iştirak edə bilərlər. Yəni, bu cür məlumatı verim sizə. İndi icazə versəniz, Kamilə xanım ətraflı sizin məlumat verərdi sizə. Güzel sabahınız sabahınız sabahınız. İlk növbədə onu söyləyə bilərəm ki, bizim mərkəzin, yəni Mehriban Arzular Qadın Mərkəzinin Azərbaycanda analığı yoxdur. Yəni ilk dəfə olaraq qadınlar üçün təlimlər keçiriləcək psixoloqların yardımı ilə. Biz demək xanımların problemini aşkar edəcəyik. Misal üçün, elə xanımlar olur ki, xarici görünüşü çox gözəl, özü oxumur, çox savadlı, hətta ətrafında çoxlu cavan oğlanlar var, lakin ailə qura bilmir. Yəni, o özü də hətta özünə sual verir ki, nəyə görə mən ailə qura bilmirəm, mənim problemim nədir? Yəni, biz bu problemi aşkar edəcəyik. Əgər xarici görünüşü ilə bağlıdırsa, bizim stilistlərimiz olacaq, vizajistlərimiz. Xüsusi təlimlər də bununla bağlı keçiriləcək. Əgər daxili problemdirsə, bununla artıq bizim psixoloqlarımız məşğul olacaqlar. Yəni, buna, çünki qadınların çoxsu öz xarici görünüşünə həddindən artıq önəm verir. Amma öz daxili aləmləri ilə ümumiyyətlə məşğul olmayan xanımlar var. Halbuki, əslində gərək daxili aləmə də daha çox önəm verək, daxili aləmlə də məşğul olaq, onu inkişaf etdirək. Onu da qeyd edə bilərəm ki, ümumiyyətlə qadın çox böyük bir qüvvədir, bu hamıya məlumdur. Defakt olaraq alaraq. Hər bir qadının qəlbində, içində həmin o qüvvə var. Lakin çox təəssüflər olsun ki, çox xanımlar bu qüvvədən ümumiyyətlə xəbərsizdirlər. Yəni, onu düzgün və səmərəli istifadə edə bilmirlər, idarə edə bilmirlər. Psixoloqlarımız da trening vasitəsilə bunu öyrədəcəklər. Yəni, bu özü bir sənətdir, bu özü bir istedaddır. Yəni, bunu öyrədəcəyik. Əgər xanım bu daxili qüvvəsini idarə edə bilsə,
o həm uğurlu ailə qura biləcək, həm onu həm özünü sevdirə biləcək. Artıq ailə qurmuşsa da öz ailəsini möhkəmləndirəcək. Bu planlı şəkildə edəcək də yəni. Əlbəttə ki, planlı şəkildə olacaq bunlar. Yəni bayaq qeyd etdiniz ki, qadın özü böyük qüvvədir. İnsan təsəvvür elə də əkbərdə. Ora gələndən sonra artıq bu qüvvə 2-3 qat artır. İşlərini alma. Əlbəttə ki. Kamil xanım, amma mən sizə deyim ki, çox vaxt xanımlar təklifi gözləyirlər, amma bəylərimiz də çox vaxt çətinlik çəkirlər ailə qurmaqda. Onlar da psixoloji duruma düşürlər. Yəni onlara yardımcı olmaq üçün onlar nə etməlidir? Yəni gələcəkdə bu haqda da düşünmüşük. Təbii ki, kişi cinslər üçün də bizdə xüsusi təlimlər keçiriləcək. Amma hələ ki ilk addımlarımızı, yəni qadınlar zərif məxluqlardır. İlk addımlarımızı qadınlar üçün, ilk təlimlər qadınlar üçün olacaq. Amma gələcəkdə inşallah. Növbəti klub isə belə adlanırlar. Qadınlardan necə qorunmalı? Əslində elə lazımdır bu Mehriban Arzular Psixoloji Mərkəzinin yaradılması çox yaxşıdır. Çünki Azərbaycanda sayısından subay kişilər azlıq təşkil edirlər. Amma subay xanımlar daha çoxdurlar. Bu statistikanı seçim deyil. Bu statistikanı mənə etibarlı mənbələrdən deyirlər. Və elə evliliklə desin, dənəmin o gözəl qızlarda ki, qızlar xarsız kimi töşülüb qalıb, bir baxan da yoxdur. Ona görə yaxşıdır, gələcəklər. Çox gözəl və mən telefon nömrəsini xatırladım əziz. Qızlar, yəni o kompleksi, utanmaq da onu bir kənara qoyun. Yəni o içinizdəki dərdiniz ki var, pünhan sirrləriniz, hissləriniz var. Mehriban Arzular Psixoloji Mərkəzinə gəlirsiniz və onlarla çox gözəl həm söhbət olursunuz, içinizdə sizə mane olan o nəsə var, onu aradan götürürlər yaxşıca. Və telefon 055-267-2267, 070-336-7070. Çünki hər bir xanım elə anadan olandan gözü deyil, cilci oynayır, uşaq kuklanın bəziyir gəlincəyir. Yəni ki, o sağlıqdan ailə arasında olmaq deyil, ana olmaq deyil. Və bunun kimi bir sıra, məsələn, o sizin ismi bariyerlər var, problemlər var ki, bax, bütün bu problemlərə, yəni içinizdə olan psixoloji problemlərə əvvələ ki, son qoyulacaq, çox gözəl. Xəyal qəlbə, bu ki, ilk mərhələlərdə, əgər depressiyaya düşürlərsə və bu psixoloji durum onlara çox pis təsir edirsə, ilk mərhələlərdə o xanımlar özlərini necə o vəziyyətdən çıxara bilərlər sizin köməyiniz olmadan, yəni ilk mərhələdə? Bilirsiniz, ilk öncədə mən bir hüquqşünas kimi, bütün xanımlarımıza məsləhətim odur ki, hər hansı bir depressiya düşsələr, əsas odur ki, düşməsinlər. Birinci arzum budur. Amma bu olduğu halda ilk növbədə insan gərək özü özünə bir həkim olsun ilk öncə. Çətindir amma. Çətindir, başa düşürük. Amma bu, bilirsiniz, insan özü özünə elədiyi köməyi, yəni birinci göstərdiyi köməyi, sadəcə olaraq qırağdan biz psixoloqların, hüquqşünasların köməyi, bu sadəcə olaraq ikinci növbəli işdir. Dəstəkdir sadəcə olaraq. Yəni elə insan var ki, özü özünə məsələ qapanır, özü özünü o depressiyadan çıxarda bilmir, o anda bizə psixoloqlara müraciət edir, hüquqşünaslara müraciət edir. Mənim məsləhətim olar ki, bu cür hallar olmasın. Amma olduğu halda, yəni heç bir qadın özünü itirməsin, sadəcə olaraq özlərini cilovlamağa və dərk eləyib, aydınlaşdırmaq lazımdır ki, bu həyat davam eləyir və həyatda yəni hər bir şeyə dərman var. Sadəcə olaraq. Bir də Xəyal bəy, mən bir məqam vurğulayım ki, biz aktor dostumuz etirdik, əməkdar artist Elçin Həmidovun ruhu şad olsun və Allah rəhmət eləsin. O da hər zaman bax bu tənha deyirdi. Yəni bu tənhalıq da bu psixoloji duruma təsir göstərə bilərmi? Baxmayaraq ki, neçə illər tək yaşayırdı. Amma yenə də o alışa bilmirdi tək. Məncə içində tənha idi o əksər. Çünki onun sənin kimi dostu var idi. Amma ki, o içində yenə də tənha idi. Bilirsiniz, mən sizlə tamamilə razıyam. Həqiqətən tənhalıq heç də yaxşı hisslər deyil və mühit deyil. Sadəcə olaraq insan o tənhalığı, mən belə fikirləşirəm ki, özü özünü qapandırır. Ona görə mən belə, yəni arzu eləyərdim hər bir kəsə, bizə baxan televizyon tamaşaçılara da, insan özü özünə qapanmasın. Bu həqiqətən də çox ağır bir depresiyon vəziyyətdir. Və sadəcə olaraq elə bir hallar olduğu halda, ilk addımda Kamilə xanım qeyd elədiyi kimi, bizdə, yəni biz ilk addımlarımız üçün həqiqətən Rusiyadan çox güclü müəllim psixoloq dəvət eləmişik. Yəni ilk treninglər onun vasitəsilə keçiriləcək. Ondan sonra bizim öz yerli, yəni tanınmış psixoloqlarımızın köməyi ilə keçiriləcək bu treninglər. Bu treninglər davamlı şəkildə olacaq. Tamamilə düzdür. Davamlı deməli şəkildə olacaq. Bizdə aprizon deməli müddətdən bir hər mövzuda. Yəni tək hər bir şey bir mövzu olmayacaq. Kamilə xanım belə qeyd elədiyi kimi, yəni mövzularımız cürəbəcür olacaq. Düzdür, əsasən
belə deyək ki, istiqamətimiz qadınlara aid olacaq. No, gələcəkdə biz elə bir məsələ bizə treninglər keçiriləcək ki, orada məsələ qadınla kişilər, bəli, ikisi bir hansısa bir cütlüklər yəni gəldikdə bizim o treninglərdə iştirak edəcək. Təşəkkürlər. Kamran xanım, bax iki xanımdır. İkisi də eyni vəziyyətləri psixoloji durum baxımından. Treninglər keçirilir. Bir xanım o vəziyyətdən çıxır, çünki qavramadan da mənə gəlir çox şey artıdır. Amma digər xanım isə o vəziyyətdə qalır. İradəsinin gücündən. Bəli. Ona hansı məsəl üçün bax tədbirlər görüləcək? Deməli, bizim treninglarımız əsasən qrup şəkildə keçiriləcək. Lakin siz dediyiniz kimi, insandan insana fərq var. Əgər hər hansı bir xanım bu treningdən, yəni həmin o depresiyon vəziyyətdən çıxa bilməyibsə, ona individual şəkildə də ayrıca fərdi olaraq köməkli göstərəcək. Amma təbii ki, bizim treninglarda iştirak edən hər bir iştirakçıya da individual yanaşma olur. Bu öz yerində. Amma yenə də bu da köməkli göstərməsə, ayrıca yəni psixologlar ona yardım göstərəcək. Kamran xanım, belə bir sual da meydana çıxır. Bir klub mu, klub olacaq mı yəni sizin psixoloji mərkəzdə? Hansı ki, xanımlar günbəgün və yaxud da boş vaxtlar olan həmin kluba gələcəklər. Hə, əylənmək üçün, istirahat etmək üçün. Təbii ki, bu da olacaq. Artıq məkan da var, hazırlıq işləri gedir. İnşallah tezliklə həmin məkan da açılacaq. Sırf xanımlar üçün adicə söhbət eləmək üçün, sirlərini açmaq üçün klub formasında bizim psixologlar da orada olacaq. Bazar günü sadəcə görüşlər olacaq. Treyning yox, sadəcə görüşlər. Müəyyən xanımlar orada toplaşacaqlar, söhbət eləyəcəklər, öz dərslərini bölüşəcəklər. Ürəyin boşalacaq. Bəli, tənhalıq olmasın deyə. Bu da bizim gələcək planlarımızdan. Günel, çox səndən üzr istəyirəm. Günel reaktor nəfəsləri də yenidən sual nəzbətimə qalır. Kamran xanım, bax adətən deyirlər ki, iki xanım əgər bir yerə düşürlərsə, artıq bəllidir ki, o söhbətlər, o... Qıybatdan sohbatdan. Qıybatdan onlar başqar. O xanımları depresiyadan çağırırmı? Yəni... Yoxsa əksin depresiya salır. Mən elə düşünürəm ki, xanımlar, yəni siz sizə toplaşır. İstər istəməz onun köməyi olur. Yəni insan dərdini bölüşəndə istər istəməz yüngülləşir. Amma yenə də bununla məşğul olmaq lazım. Bu sadəcə deməklə, dilə gətirməklə düzələn bir durum deyil. Və bir məqamı da qeyd edim ki, yəni biz bayaqdan depresiyadan danışırıq. Yəni onu qeyd edim ki, bizim mərkəz təkcə yəni bu depresiya düşmüş xanımlar üçün deyil. Yəni, bu, misal üçün, kurs kimi biz bunu tədris kimi keçəndə, mənim özümə də maraqlıdır. Mən hal-hazırda depresiyada deyiləm. Mən özüm də maraq duyuram ki, misal üçün, kişilərin psixologiyasını öyrədəcəklər. Xanım kişinin psixologiyasını tam bələq olduqda, o istər-istəməz ona təsir edə biləcək. Təsir edə biləcək, yanaşmaq nədir? Təsir edə biləcək var. Yox, biləcək ki, hardan yanaşacaq, hardan tutacaq, Adi bir misal gətirim. Yəni, çox təəssüflər olsun ki, statistik göstəricilərə görə boşanmaların sayı yəni, xeyli faiz təşkil edir. Buna səbəb nədir? Ailələrin öz aralarında psixoloji dəstək görmədiklərinə görə cüzi bir problemi qeyri-adi bir hala çevirirlər və bu sonda böyük faciə ilə boşanmayla nəticələnir. Amma əgər xanım öz həyat yoldaşının psixologiyasına tam bələd olsa, əksinə o böyük problemi çox asan bir üsulla həll edib öz ailəsini qoruya bilər. Yəni, biz belə söyləyəm, kişi-qadın münasibətlərinin sirlərini, incəliklərini öyrədəcəyik xanımlara. Bu, hər bir xanıma lazım olan bir biliklərdir. Lazım olan və vacibdir və onda deyək ki, Kamran xanım, bizə, ümumiyyətlə bir Azərbaycanlı olaraq bizə, yəni mane olan nədir? Hər zaman bizə deyirlər, bunu demə, sənə belə baxarlar, bunu demə, hər o istəyimizi və arzularımızı... Biruzə verə bilmirik, bəli, el qınağından qorxuruq və qınamağa da başqa milləti qınamarıq, özümüz üçün bir baltaya çevirilərik, qınayarıq, nə bilim, bax, tez şey deyərik ki, hə, buna bax, belə, ona görə o bütün istəklərimiz ki, biz onu biruzə verə bilmirik, içimizdə qalır. Yəni, bu çox gözəl şeydir ki, mən gələcəm Kamilə xanımın yanına və biləcəm ki, mənim o içimdəki istəkləri, arzulara görə Kamilə xanım məni dinləyəcək, məni qınamayacaq və bir yol göstərəcək mənə. Ailəlisiniz? Bəli, bəli. Çox gözəl. Xəyal bəy?
Subayın. Ve yəqin ki orada da sizi evləndirəcəklər. Allah bakışı. Allah bakışı deyirlər. Çok olun mətlar dəyərli informasiyaya görə. Ve bir daha telefon nömrəsini hatırladım ki çok güzel bir yerdir. Gələ bilərsiniz. Əladır. Yani 055-267-22-67 070-336-70-70 Mehriban Arzular Psixoloji Mərkəzi. Bax belə. Hal-hazırda isə reklamlara baxırıq. Reklamlardan sonra dərhal devam edəcək. Bir daha teşekkürler size. Çok sağ olun. Sağ olun.